Salamlar, vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda belə bir 2 mərtəbəli 4 otaqlı ətimiz satışa çıxıb. Hal-hazırda evin çöldən görünüşünü çəkib göstərirəm sizə. Belə bir görünüşü var. Bura evimizin həyətidir. Gördüyünüz kimi geniş həyəti var. Həyətində rahatlıqla maşını saxlamaq olar. Rahatlıqla maşını saxlamaq olar həyətdə. Hətta artıq yerdə qalacaq. Belə bir həyətidir. Qazı, suyu, işığı hamısı çəkilib. Yaşayışı tam hazır vəziyyətdədir. Evin çöldən görünüşüdür. Evin özü yerdən haradasa 5 daş hündürdə tikilib. Gözəl evdir bir sözlə, qiymətdə münasibdir. Qiymətdə münasibdir, 4 otaqlıdır, kupçalıdır. Qiyməti 54 min manatdır. Real alıcılar zəng vursun, əlaqə saxlasın, endirim etmək olar. Bu evin dəhlizidir. Dəhlizdən sağda belə bir ikinci mərtəbəyə pləkan yığılıb. Deməli, birinci mərtəbədə yerləşir bir mətbəx. Hal-hazırda mətbəxi çəkirəm. Bura evin mətbəxidir. Mətbəx də qədərincə genişdir. Burada yerləşir evin sanitar qovşağı. Aksesuallar quraşdırılıb. Sanitar qovşaq 2 dənədir. Birinci mərtəbədə var, ikinci mərtəbədə. Burada isə yerləşir evin qonaq otağı. Belə bir geniş qonaq otağı var. Qədərincə genişdir. Nəzərinizə satdım ki, bu ev nəqd qiymətə satılır. Kreditlə satılmır. Münasib qiymət olduğu üçün qiymət yəni 54 min manatdır, qupçalıdır. Qazı, suyu, işini çəkilib, dayanacağa yaxın bir arzda yerləşir. Birinci mərtəbəni tanış etdim sizi. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbəni tanış edəcəm. Deməli, birinci mərtəbədə yerləşir bir qonaq otağı, bir mətbəx, bir sanitar qovşağı. İkinci mərtəbədə 3 otaq, bir sanitar qovşağı. Biz hazır ikinci mərtəbədəyik. İkinci mərtəbədə olan sanitar qovşağına tanış edirəm sizi. İkinci mərtəbədə sanitar qovşağını. Burada yerləşir evin bir otağı. Tam təmirlidir, yəni yaşayışa tam hazır vəziyyətdədir. Münasib qiymətə satılır. Burada yerləşir evin ikinci otağı. İkinci mərtəbədə olan ikinci otaqdır. Burada isə yerləşir evin üçüncü otağı. İkinci mərtəbədə olan üçüncü otağı. Yəqin ki, fikir verdiniz, heç bir pəncərənin qabağını maliyyə kəsmişdir. Otaqlar da işıqlıdır. Burada belə bir eyvan da var. Bir sözlə, gözəl evdir, münasib qiymətə satılır. Demək olar ki, çotar qiymətinə satılır. Qiyməti yəni 54 min manatdır, real alıcılar zəng vursun, indirim olmazaq. Satışda başqa evlərimiz də var, münasib qiymətləri. Zəng vurub əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.